Azərbaycan Respublikasının prezidenti İlham Əliyev aprelin 11-də Slovakya Respublikasının baş nazirinin müavinin, xarici və Avropa işləri naziri Miroslav Lajçakın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycanda bir neçə dəfə səfərdə olduğunu vurğulayan Slovakiya baş nazirinin müavini, xarici və Avropa işləri naziri Miroslav Layçaq ötən dövr ərzində ölkəmizdə gedən çox böyük inkişaf proseslərinin şahidi olduğunu deyib. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutu məzunlarının Bakıda keçiriləcək 1-ci Ümumdünya Forumunun önəmini qeyd edən qonaq bu tədbirin keçirilməsi münasibəti ilə dövlətimizin başçısını təbrik edib. Dövlətimizin başçısı Miroslav Layçaq Azərbaycana vaxtaşırı səfərlərini ölkələrimiz arasında mövcud olan iki tərəfli münasibətlərin yaxşı göstəricisi kimi dəyərləndirib. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutu məzunlarının Bakıda keçiriləcək 1-ci Ümumdünya forumuna toxunan prezident İlham Əliyev tədbirin uğurlu olacağına və forumun ənənəvi xarakter alacağına əminliyini bildirib. Görüşdə Azərbaycan ilə Slovakya arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə daha da genişləndirilməsi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb.